karşısına alınması əf yazmamağından bağlıdır. Çünki həbsdə olan İDA Vətəndaş Hərəkatı üzvü Orxan Eyyubzadə saxlanıldığı 2 saylı Bakı İstintaq Təcridxanasında cəzalandırılıb. Bu haqda Azadlıq Radiosuna fəalın yaxınları məlumat verib. Ona təklif edirdilər, türmə rəhbərliyi mütəmadə çağırırdı ki, əf yazsın, etiklərindən peşmançılığını bildirsin və Orxan da lap əvvəlcədən də bildirib ki, mən əf yazmayacağım və heç bir cinayət törətməmişəm, günahsız yerə həbsdəyəm. Orxan Eyyubzadənin anası Rəhmə Məmmədova Azadlıq Radiosuna müsahibəsində deyib ki, oğlu dekabrın 12-sindən karsa salınıb. Dekabrın 15-də görüşə getmişdim. Reis dedi ki, artıq 3 gündür kastadır. Səbəbini açıqlamadı. Təcridxana rəhbərliyi bir neçə dəfə əf ərizəsini yazmaq üçün Orxana müraciət edib. Hər dəfəsində rədd cavabı alıblar. Buna görə də onu hər dəqiqə təzyiq altında saxlayırlar. Bununla bağlı həbsxana nəzarətçilərindən biri ilə mübahisə olmuşdu. Nəzarətçi Orxana deyib ki, bunun əvəzini çıxacaq. Ehtimal edirik ki, bu işdə həmin nəzarətçinin də əli var. Karsa salınmazdan əvvəl Nidası fəalın səhhətində problem yaranıb. Bunu vəkili Əsabəli Mustafayev xəbərləyib. Səhhəti yaxşı deyil, özünü pis hiss edirdi. Mədəsində yara var. Yara açılıb, ağzından qan gəlir. Bununla bağlı həkimə müraciət edib. Artıq kamera şəraitində müalicəyə başlanıb. Orxan Eyyubzadə bu ilin mayında Nidaslara hüküm çıxarılarkən keçirilən aksiyada saxlanılıb. Ona polis əməkdaşlarına zor tətbiq etmək ittihamı ilə cinayət işi qaldırılıb. Oktyabrda məhkəmə Orxan Eyyubzadəyə 2 il həbs cəzası verib. Penitensiar xidmətin tərbiyə işlərinin təşkil idarəsinin böyük inspektoru Ədliyyə mayoru Natəvən Tahirova gənc məhbuslarla bağlı Azadlıq Radiosunun suallarını belə cavablayır. Necə olur ki, yalnız əf üçün müraciət edənlər əf sərəncamına düşür? Əf yalnız prezidentin səlahiyyətində olan bir necə deyirlər şeydir və burada məhkum gərək əf olması üçün ərizə yazsın, müraciət eləsin. Əgər müraciət eləmirsə, prezidentə ünvanlanır. Sonra təbii ki, indi cinayətin ağırlığını və sonra müəyyən təhlillər aparılır. Bir də karserə salınma ilə bağlı sizə sual vermək istəyirik. Karserə hansı hallarda məhbuslar salınır? Bizim işimizin fəaliyyətində cəzalanan və yaxud dəfələrlə cəza olunan məhkumlar salınır. Natəvən Tahirova bunları deməklə kifayətləndi. Sualımıza tam cavabı hüquqşünas namizəd Səfərov verir. Karser əgər Azərbaycan dilindən tərcümə etsək, intizam, cəza kamerası deməkdir. Cəza çəkmə müəssisələrində müdiriyyət tərəfindən müəyyən olunmuş, yəni daha ağır şərait nəzərdə tutulan bir otaqdır. Güya cəza çəkmə müəssisələrində intizamı, cəza çəkmə yerlərindəki qayda qanunu pozan məhkumlara tətbiq olunur. 3 gün, 15 sutka, 3 sutka, 15 sutka, hətta 1 ay müddətində də tətbiq olunur. Yəni, daha ağır, daha pis şəraitə malik olan cəza çəkmə müəssisələrinin içərisində yerləşən bir kameradır, otaqdır. Bir neçə gün əvvəl, təxminən 10 gün əvvəl İlkin Rüstəmzadə karsa salınıbdır. Dekabrın 16-da Bakı Apellyasiya Məhkəməsində kütləvi ixtişaşlar törətməkdə ittiham olunan Nidası Gənclərin Məhkəməsi zamanı İlkin Rüstəmzadə hakimə və ictimaiyyət nümayəndələrinə səslənib. Çıxışında deyib ki, insan hüquqları üzrə bircə işçi qrup barəsində yazdığı tənqidi yazıya görə karserə salınıb. Noyabrın 25-dən bir ay müddətinə yaxınları ilə görüş, telefon danışığı və məktublaşmasına qadağa qoyulub. Elə bir vəziyyətə salınmışam ki, Ermənistan girovluğunda olan soydaşlarımız Dilqən və Şahbaza həsəd aparam. Həbsxanada televiziyada baxıram ki, onlar Ermənistan və Azərbaycan arasında ailələri ilə məktublaşa bilirlər. Amma mən Bakının mərkəzindən 10 kilometr aralıda həbsxanada ailəmlə əlaqə saxlaya bilmirəm. Onların vəziyyətini öyrənməkdən məhrum olmuşam. İlkin Rüstəmzadə təkcə karsa salınmağı deyil, ona qarşı həbsxanada yeni bir cinayət işinin açılması təhlükəsi barədə də danışıb. Sabunçu rayon polis idarəsindən bildiriş daxil olub ki, mənimlə bağlı təhqiqat aparırlar. İkinci absurd ittihamı da irəli sürməyə hazırlaşırlar. Cinayət işi başlamayıb, amma ola bilər ki, başlasınlar. Nida Vətəndaş Hərəkatı İdarə Heyətinin üzvü Ülvə Həsənli Azadlıq Radiosuna təhqiqatın başlama səbəbindən danışıb. Onun kamerasından qaşıq tapılıbdır, yəni qaşıq olubdur. Bu qaşığı kəsici alət kimi götürüb təhqiqata göndəriblər ki, bu təyinatı üzrə istifadə olunmur. Penitensiar xidmətin rəisi Mədəd Quliyev APA-ya müsahibəsində bildirib ki, dünyanın heç bir dövlətində cəza çəkmə sisteminə Azərbaycandakı kimi diqqət yoxdur. Ədliyyə Nazirliyi və Ombudsman aparatından bu yaxınlarda bildiriblər ki, həbsxanalarda saxlanan dustaqlara heç bir təzyiq olunmur. Müntəzəm olaraq nəzarət olunur.